Və müğayət olun, bu anlar şeytanın gücünün səfərbər etdiyi anlardır. Hansı an? Çətinliklər gəlmişdi, dua edirdim çətinliklər qutarsın, bir dənə başqa çətinlik gəldi. Şeytan o qədər gücünü tökər ki, səni Allaha qarşı çıxarsın. Bu, dedim sizə, şeytanın ən çox gücünü səfərbər etdiyi anlardan biridir. Yaxşı. O anda ümidlərin kesilməsin. Ümidin olmadığın yer, ümidin daha çox olsun. Əmirül-Möminindəndir bir hədis. Buyurur, Məsum buyurur ki, Şeyx Saduq gətirib bunu Əmali kitabında. Deyir, kun limə la tərcu, ərca minkə limə tərcu. Ümidin olmadığın yerə, ümidin olduğun yerdən daha çox ümidli ol. Biraz qəliniz danışmadım şey. Ümidin olmadığın yerə, ümidin olduğun yerdən daha çox ümidli ol.